Bu şeir də elə insanlıq haqqındadır, insanlara qiymət haqqındadır. Bu şeiri sizə demək istəyirəm. Sağlığında qiymət verin insanlara. Şimdi değil, burada da söylüyor. Ey adamlar, bir arzum var, qoyun deyim. Sağlığında qiymət verin insanlara. Yaxşılara sağlığında yaxşı deyin. Sağlığında yaman deyin yamanlara. Bu sözlərim düz olmasa töhmət edin. Sizdən xahiş eyləyirəm milyon kərə. Şairlərə sağlığında hörmət edin. Sağlığında heykəl qoyun ölməzlərə. Sözünüzü sonralara saxlamayın. Gələcəyə çox da ümid bağlamayın. Xoşum gəlmir sonralardan, vaxtsız dinən zurnalardan, boşboğazdan, avvaradan, toydan sonra nağaradan. Sağlığında sevindirin təmizləri, səyahətdə bamanla addımlayın. Sağlığında ifşa edin xəbisləri, murdarlara sağlığında murdar deyin. Türkü deyin türkülərə, aslan deyin aslanlara. Sağlığında qiymət verin insanlara. Bu nədəndir? Ölən kimi adamlara qəlbimizdə sevgi, hörmət aşıb daşır. Ölən kimi yaxşılar da yaxşılaşır, yamanlar da yaxşılaşır. Xatirələr söyləyirik, nekroloqlar qolluyuruq. Hamısını insan deyə o dünyaya yollayırıq. Xoşum gəlmir. Bu köhnəlmiş adətlərdən xoşum gəlmir. Bu sərdava sevgilərdən, hörmətlərdən xoşum gəlmir. İstəmirəm məndən sonra qiyməti mən. Bir an ömrü milyon qızıl ölüm gələ dəyişmərəm. Diri üçün iynə boyda hörməti mən, ölü üçün min heykələ dəyişmərəm. Ey adamlar, ürəyimi siz dinləyin. Üst duran uşaqlara, qocalara, cavanlara, sağlığında qiymət verin insanlara. Yaxşılara sağlığında yaxşı deyin, sağlığında yaman deyin yamanlara.